Salam agalar, bugün sizinlə yeni bir video çəkirəm. Uzun zaman sonra bir video çəkirəm. Bugün sizinlə ranked oynayacağıq. Botların və randomların olduğu yer. Bilmirəm, bəlkə də mən də kimsə görüb random amma ola bilər. Yəni nəysə, axırı bu gün dəli olmamağa çalışacağıq. Görək də inşallah. Əgər belə uzun videoların gəlməsini istəyirsinizsə like atıb abunə olmağı unutmayın da yəni. Hadi başlayaq. Aha, oyun tapdı. Bellenin kayaları. Görək nə deyim. Burada tikib banlamaq istəyirəm. Belə takım nə seçəcək qarşı takım? Kit seçdi. Biz nə seçə bilərik o maraqlıdır. Rico götürə bilərik bəlkə də. Aa, amma Spark da yaxşı deyə burada. Nəysə Spark götürürəm. Spark çox OP-dir bu aralar. Nəsə hər xəritədə oynamaq olur. Ona görə heç risk atmıram, promo götürdüm onu. Görə də yaxşıdır, həm də alan hasarı vurur, əladır. Görə indi takım qarşı takımla götürəcəm, maraqlıdır. Qas, hə, ola bilər. Sprout, bir dənə bizim üçün atıcı seçməlidir. Sən də bunu seç də. Bəli, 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 seçsin. Əla. Həm yenə də udmaq şansımız var. Uduzmaq şansımız da var. Bilmirəm, gərək onlar qəşəng taktiklə oynasın ki, uduzaq. Yəni kombomuz mənə görə onlardan daha yaxşıdır. Sprout bizdə olsaydı daha yaxşı olardı. O Grom seçsəydi o yəni də Sprout daha yaxşıdır mənim fikrimcə. Bilmirəm niyə. Mermisi çox, çox uzağa sekirdi ya. Məncə daha maraqlı ola bilər. Nəysə girək də. Kit hardadır? Kit maraqlıdır. Kit yoxdur ortada. Getmə, getmə. Kitin üstünə gedir bu. Aks basıb üstünə gələ bilərdi yəni. Əla. Kit oradadır. Üstünə tullandı. Okey. Əla. O getsə ucu udduq demək olar. İşte oyun bizdədir. Əla. Birinci raundumuz yaxşı yaxşı başa vurduq. Görək. Əla. Bir oynamalıyıq, bir oynamalıyıq ki. Əla. Mükəmməl. Birinci round bitdi. İkinci round başladı. Görək. Yenə də qazana biləcəyik. Sprout çox OP deyə mənə görə bilmirəm. Oynaya bilən üçün çox əladır. O necə qıra bilərəm, onu fikirləşirəm. Prosta, aha. Bir dəqiqə. Brat. Əla. Aksesuarı deşdim, deşdim. Ölməyim, ehtiyac yoxdur ölməyimə. Əla. Mükəmməl, mükəmməl. Qəşəng bu oyun desəm bizdədir. 100% artıq. Udmaq şansları yenə bilmirəm, yəni, gərək mallıq eləyək, o da eləməliyik deyə düşünürəm. Biz akıllı çocuklarız. Aha, bir getdi. Əla, Sprout getsə vəsə. Sprout getsə uduzmaq şansları çoxalır da hərdən artıq. Oyda, aga, Sprout, Sprout dəli deyə dəli. Neçə puan verdi? Bir 100 üstü versə əla, 5-0, qəşəng 2-0 belə. Takıma da belə like'ımızı da ataq. Qəşəng. Buna da ataq hətta. Gözdə bunlar yox, atma olmur. Belə buna da bir nəvər eləyək. Bunların hamısını şikayət eləyim ki, başqa gələn səfər bizim yanımıza gəlməsinlər. Əla. 88 əla deyil, yox, pisdir. Nəysə, ikinci masa girək görək nə var, nə yox. Kayan Yıldız gəldi. Qəşəng karakter deyil, amma xəritədir burada. Görək də nə var, nə yox. Burada maraqlıdır. Hər şeyi bağlamaq olar. Sprout da gələ bilər, tik də gələ bilər. Ya, atıcılar problemdir də. Byron götürə bilərəm. First pick amma bilmirəm götürə bilərəm yoxsa yox. Yox, onu dəqiq deyə bilmərəm. Bizim takım belə bir oynamaq stilini seçir. Prosta atıcı gəlsə işlər dəyişə bilər. Ya mən Vəbşə Mandy var burada. Mandy. Mandy'ni görmürəm. Görmürəm. Buradadır. Götürün bunu. Cin önərir. Yaxşı, bunu götürürəm, okey. O deyəsən dedi ki, mənə o birisini götür, prosta. Bilmədim. Bayerna qarşı uzun mənzilli bir şey seçməli idim. Bir dənə baxaq görək o atıcı seçsə, bizimki Sprout seçər. İnşallah o Sprout seçməz. Hə. Maple. Pis deyil. Görək də nə olacaq. Biz başlayır. Əla. Görək nə var, nə yox. Qarşı tərəfdə yaxşı olan bir şey var ki, uzun mənzillər çoxdur. Bizdə yoxdur uzun mənzil. Yəni uzun mənzil dediyim, məsələn, onların uzun mənzilinə bizim uzun mənzilimiz, yəni çətin. Görək də nə olacaq. Neysə, dotçuya bildim heç olmasa ora. Biraz can qasaq. Çox pis baskılayırlar üstümüzə. Əla. Ayda, təş sağ oynayardım. Aqa, qas bu qədər gec vururdu. Maple, Maple. Yapma, qoçum. Qəşəng. Əla. Nəsə oynayamadım orada. Hiperi basıb cınmalıydım. Əla dotsladım. Hə, 2 dəfə dotsladım, vura bilmir. Yenə də vura bilmədi. Aha. Hiper bastım. Bunu da bastım. Bir dənə də bastıq. 8-in 2 əla. Getmə, getmə. Meeple, Meeple. What are you doing, bro? Bro, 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 bro. Məncə yaxşı oynadıq. Yaxşı oynadıq deyə udduq bunu. Yoxsa uda bilməz deyə, yəni ki, imkansız deyə. Qarşı tərəf yaxşı oynamırdı, yəni. Başqa açıqlaması yoxdur. Yaxşı oynasalar, yəni içimizdən keçərdilər də, yəni. Yaxşıyıq, yaxşıyıq. Mən yenə də keçim sağ piki tutum. Hoppa, hasar da yedik, ikincini yemədik hələ. Aqa, niyə ölmədin sən? Əla, bə, öl də belə də. Sənin də işini rahatlaşdın, bizim də. Onun ikisini də vura bilərəm. Dəysən olar ikisinə də. Qəşəng. Üçün qəşəng. Aha, can basır. Lan, lan. Oyda, üçün çox OP-ymiş şey burada. Ayda, brat. Ölmə də, yaxşı da. Ayda, onu da vura bilmədim. Buraya sıxışdırıblar biz, amma eyb yoxdur, yəni biz saxlayırıq da, yəni. Kondisyonumuz yerindədir. Ay, bratsan öl də bir dənə, nə olar? Qəşəng olmuş da can çəkişdi. Bir dənə də bunu öldürsəydik. Olardı, neyse. Qəşəng basqı eləyirlər, amma biz də qurtuluruq da, yəni bilmirəm necə. Çinin sayəsində ola bilər bəlkə də, nə bilim. Ya da vura bilmirlər, hə. Lan, lan. Əla da, yəni əla, mükəmməl takım. Mükəmməl. Ayda, ayda ikimiz də öldük. Yox, bir nəfərimiz ölmüş. Heç da heç nə. Oyun qurtardı. Əla, mükəmməl. Belə davam eləsən yaxşıdır. Görək neçə neçə 6-1 0. Yaxşı olub. Neysə, bunu da like-ımızı ataq. Bang. Bunu da şikayət edək. İnşallah bunların hamısını şikayət edirəm ki, sonra bizim qabağımıza. Neysə də, yanımıza yəni 107 qəşəng. Bax 100 üstü versə əladır. Mükəmməl. Mükəmməl, mükəmməl. Bir maç da ataq görək inşallah yaxşı keçər. Yəni ard-arda da maçlar. Bu arada kəsib eləmirəm nəyə. 3 maç yaxşı olacaq. Uf, bura. Bilmirəm deyə buranı çox oynamamışam. Nəyi banlaya bilərik? Mən şeyi banlamaq istəyirəm. Burada bir dənə John Bless var ya, onun adı da yadımdan çıxıb. Hank. Hankı mən banlayıram getsin. Çünki çox pis oyunu ya aparır da. Bizim takımda işte şeydi banladı. Əla, əla, yaxşıdır. Yerim. Neyini bilərik? Hayda, onu seçmədə çox yaxın oldu. Ha, olar bəlkə də. Görək axırıncı pik məndədir. Görək nə seçsəm. Hər kəs anti seçməliyəm. Görək də. Griff seçsə, Griff çox yaxşı deyə bu arada. Yəni. Bilmirəm indi nə seçsəm. Qarşı tərəf Cordelius seçdi. Görək nə seçə bilərəm. Çox maraqlı deyib dəqiqə. Nə qaldı ki burada? Yəni nə edə bilərəm? Seçim bunu. Bilmirəm niyə seçmək istədim. Çünki başqa bir şey tapmadım yəni. Bilmədim nə seçim, inanırsınız. Nəysə, eyb yoxdur da. Bastım getdi də. İndi əsas oynamağa baxaq. Piklər də çox önəmlidir, amma oynayış da çox önəmlidir. Görək bu maçda əgər xeyirli uğurlu versək yola əla olacaq. Maç başladı, tamam. Qarşı yaxşı master verməyib. Bəlkə də verib, bilmirəm. Master alınlardı. Siz gedin ora, mən buradan qoruyuram. Nəysə də qorumağa çalışacağam. Brat, sən niyə ölürsən axı sürücə? Gələcək görürsən. İnşallah gəlməz. Brat, mən indi bunu necə öldürə bilərəm? Aga, sən yedizdirirsən özüyə. Gözləm onun əksinə gedirəm. Şey, cımdı qabağa. Vsyo. Oranı bir dənə tutaq. Əla. Vsyo, vsyo, oyun bizdədir. Mik, Miko, Miko. Aga, Mikonu, Mikonu qırmayayım Mikonu. Onlarda deyəsən yenə pik, pik deyirəm, Griflər yaxşı oynamır ya. Dang! Birinci maçı rahat aldıq ha, rahat. Qut dertim kimdir? Neysə. Əla aldıq da axırı. Mük. Qəşəng oynayır. Bizimkilər yaxşıdırlar. Onlar deyəsən qabağa daha çox oynayırlar şeylər. Öz base'lərinə daha çox oynayırlar. Amma bizimkilər tutdu. Əla, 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 əla. Mən kiməsə vurdum ha. Mən buranı yenə rahat saxlayıram. Mən keyfdəyim. Mən heç kim dəyib dolaşmır. Nəsə, ay bizimkilər, ay qan eləyirlər bizimkilər. Oo! Əla, əla. Mükəmməl keçdi maçlar. Dang. Bro, sən neynirsən, brat? La la la. Aldıq, aldıq. Saldılar maçı. Buna bak Davidə baş at. Davidə görə atısın. Ay yox, hamısı ezdi, gözləyirəm. Nəysə. Əla, əla oldu. Məncə 3 maç yaxşıdır. İnşallah gələn səfərlərdə saxlayaq da bu. Nəsə axırı, əgər belə videoların gəlməsini istəyirsə, yəni like atın, nəsə eləyin də bilmirəm, bildirin axırı.